Gürcüstanda kustar üsulla hazırlanmış spirtli içkilərdən kütləvi zəhərlənmə halları artıb. Yerli mətbuatın məlumatına görə, dekabrın 31-dən yanvarın 3-ünədək xəstəxanalara 1254 müraciət daxil olub ki, onlardan 844-ü spirtli içkilərdən zəhərlənmə ilə əlaqədardır. Məsələ ilə bağlı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi kustar üsulla hazırlanmış spirtli içkilərlə bağlı yenidən əhaliyə müraciət etdi. Bu kimi hallarla bağlı bayram günlərində də əməkdaşlarımız tərəfindən ictimai yaşayış obyektləri və satış müəssisələrində mütəmadi olaraq reydlər keçirilib və davam etdirilir. Eyni zamanda aşkarlanan faktlarla bağlı qanuna müvafiq tədbirlər görülüb. Aparılan reydlər və görülən tədbirlərlə bağlı qarşıdakı günlərdə daha ətraflı məlumat verəcəyik biz. Mən onu da sizin nəzərinizə çatdırmaq istəyirəm ki, bu sahədə məsuliyyət məhz birbaşa sahibkarların üzərindədir. Cinayətkar dəstəyi ilə əlbir işləyən, belə içkiləri ictimai yaşayış obyektlərinə qəbul edən və əhaliyə təklif edən sahibkarlar bilməlidirlər ki, onlar birbaşa məsuliyyət daşıyırlar və onlara qarşı ən sərt tədbirlər görüləcək və mən bir daha bu kimi faciəvi hallarla rastlaşmamaq üçün diqqətli olmağa çağırıram vətəndaşlarımızı. Ucuz olduğu üçün bu içkiləri istifadə etməyi düşünənlər bilməlidirlər ki, bunun özləri və yaxınları üçün faciəvi nəticələri ola bilər. Eyni zamanda hər bir istehlakçı ictimai iaşə, satış və digər məkanlardan qida məhsulları alarkən məhsulun qablaşdırılmasına, etiket məlumatlarına diqqət yetirməli və məhsulların mənşə sənədlərini tələb etməlidir.